Cisim nə üçün bərabər sürətlə hərəkət edir? Araşdırmanı aparmaq üçün lazım olan təchizatlar: dinamometr və tercik. Dinamometri terciyə bağlayırıq və bərabər sürətlə dartmağa başlayırıq. Bu zaman dinamometrin göstərişi bizdə dartı qüvvəsinin göstərişi olacaqdır. Biz terciyə dartı qüvvəsi göstərməyinə baxmayaraq, nə üçün terciyə sürətli bərabər sürətlə hərəkət edir? Hadisəni müşahidə edin və nəticələri iş dəftərinə qeyd edin.